Salam yoldaşlar, bu videoda biz 3 cür tənliyin həll etmə qaydalarını öyrənirdik. Onların xüsusiyyətləri həmçinin xətti tənliklər, kvadratik tənliklər və rasional tənliklər. Yəni başlayaq ən təməlindən və ya ən sadəsindən. Deməli, xətti tənlik. Xətti tənlik necədir? AX plus B bərabərdir 0 formasında tənlik. Burada A və B ədədlərdir, parametrlərdir daha doğrusu. X də məçhul. Məsələn, 3x üstü 6 bərabərdir 0, nə bilim, 2x çıx 7 bərabərdir 0, nə bilim, mənfi 4x çıxılsın 3'də 1 bərabər 0 və s. Gördüyü üçün bu tənlikdə x'ın kvadratı, kubu, kök 6'sı, sonra məxrəcdə x və ya digər bir qüvvəti yoxdur. Sadəcə x'ı nəyəsə vururlar, nəyəsə toplayıb çıxırlar, 0'a bərabərləşdirirlər və ya məhsulların biri sağ tərəfdə, ədədin biri sol tərəfdə ola bilər. Məsələn, 2x çıxılsın 6 bərabərdir, mənfi 3'də 1x üstəyəl 3. Bunlar da xətti tənliklərdir. Burada bir dənə məntiq var. X-i tək saxlayırsan, ədəd o biri tərəfə atılır. Yəni, AX bərabərdir mənfi B, X bərabərdir mənfi B bölü A tapıldı. Təbii ki, əgər A-ya bölürsənsə, A 0 olmamalıdır. Nə olmalıdır? A fərqli olmalıdır 0. O zaman olacaq bu xətti tənlik. İndi, bu tənliyi həll etmə qaydası dediyimiz ki, bir dənədir. Məsələn, burada X-i tək saxlayırsan, mənfi 6-nı böldüncə mənfi 2. Burada x-ların hamısını 1-ə yığırsan, sən 2x-in yanına atırsan 3-də 1x-i, 6-nı atırsan o bir tərəfə mənfi 6 olur, müsbət 6. Bu da 2 tam 3-də 1x bərabərdir 9. 2 tam 3-də 1 düzgün olmayan kəsirindən 3-də neçədir? 3-də 7 bərabərdir 9. X olur 9-u 3-də 7-yə bölürsən, yəni 9-u vurursan 7-də 3-ə oldu 27 bölü 7 və s. formadan həll edirik. İndi xətti tənlik için bir neçə, yəni həll edəndə deyərək A0-dan fərqli olsun da, bir neçə versiya var. Yəni nə zaman həlli var, nə zaman həlli yoxdur, nə zaman son sayda həlli var. AX üstə yənsin B bərabərdir 0 xətti tənliyində birinci hal. Əgər A-da, B-da hər ikisi 0 olsa, sonsuz sayda həll olacaq. Sonsuz həll olacaq. Məsələn, 0 vurulsun, x üstə yənsin 0, bərabərdir 0. X-in yerinə istəyirsən 1 yaz, istəyirsən 1000 yaz, istəyirsən 300 yaz, istəyirsən kök altı. Nə yazsan yaz, bu misal ödənəcək. Yəni, x-in əmsalı və sərbəst hədd 0 olduqda sonsuz sayda həll olur. Əgər A 0 deyilsə, amma B 0-dırsa, daha doğrusu bu hal önəmli deyil bizim üçün. Əgər A 0-dırsa, amma deməli, əgər A 0-dırsa, amma B 0 deyilsə, yəni X-in əmsalı 0-dırsa, amma sərbəst hədd 0 deyilsə, onda boş çoxluq, yəni həlli yoxdur. Deməli, bir dəqiqə. Boş çoxluqdur, yəni həlli yoxdur. Məsələn, nümunəyə baxaq. Məsələn, 0 vur X üstə yələnsin, 7 bərabərdir 0. Sən 0-ı nəyə vurursansa vur 0-dır, üstdən 7 yələndə heç zaman 0 olmur. Yəni, bu tənliyin həlli ola bilməz bu halda. Üçüncü halsa bayaq ən birinci başladığımız haldır. A fərqlidir 0 isə, yəni A 0-dan fərqlidirsə, yeganə həli var. Yəni yeganə, yəni bir dənə həli var. Yeganə həli var. Onu da həll edirib tapırıq. Məsələn, bu misalların hamısında A 0 deyil. Yəni X-in əmsalı 0 deyil. Yeganə həll olur. Xətti tənliklərə aid qeyri-adi bir şey yoxdur. Bir də xətti funksiyanın qrafiki olacaq. O da funksiyalar mövzusunda bundan rastlaşacaq. İndi isə gedək nəyə? Gedək ən maraqlısı olan kvadratik tənliyə. Kvadratik tənlik. Kvadratik tənliyin ümumi formu düsturu belədir. AX kvadrat üstə BX üstə C bərabər 0. Burada bir dənə şərtimiz var. Əsas şərtimiz A 0 deyil. Çünki əgər X kvadratın əmsalı 0 olsa, bu olar xətti tənlik. Yəni kvadratik olmaz. Mütləq ki A 0 deyil. Amma B ilə C-nin, X-in əmsalı ilə sərbəst həddin, hər biri və ya biri 0 olub, digər 0 olmaya bilər və ya ikisi də 0 ola bilər və ya ikisi də 0 olmaya bilər. Onların hər hansı biri 0 olduqda kvadratik tənliyə deyirik, natamam kvadratik tənliyə. Yəni, ümumi formada tutaq ki, 3x kvadratı çıx 6x çıx 7 bərabərdir 0. Bunun A-sı nədir? 3. B-si nədir? Mənfi 6. C-si nədir? Mənfi 7. Və ya deyək ki, 2 mənfi 2x kvadrat üstə yənsin 4x çıx 5-də 1 bərabər 0. Bunun A-sı nədir? Mənfi 2. B-si nədir? Müsbət 4. C-si nədir? Mənfi
5-də 1. İndi gəl bunun natamam olan hallarına baxaq. Çünki natamam olan hallarını rahat deməli natamam kvadratik tənlik natamam olan hallarını rahat həll edə bilirik. Tutaq ki B də 0-dır, C də 0-dır. Bu çox rahatdır. Məsələn, yəni AX kvadratı bərabərdir 0. Bunu nə nümunə göstərə bilərik? Tutaq ki 2x kvadrat bərabər 0. Yəni təbii ki bu da x bərabər 0-dır. Və ya deyək ki 3-də 1x kvadrat bərabər 0. Aydındır ki bunun da kökü 0-dır. Çünki nəyin kvadratını 3-də 1-ə vuranda 0 eləyir? Təbii ki 0. Amma B-nin 0 olduğu, C-nin isə 0 olmadığı hal. Məsələn deyək ki 2x kvadrat çıxılsın 9 bərabər 0. Görürsünüzmü? A x-in kvadratı 2-dir. X-in kvadratının əmsalı 2-dir. Yəni A-sı 2-dir. X yoxdur burada. X nə idi? X B-nin deməli X-in əmsalı nə idi? B idi. Burada X yoxdur. Deməli B-si 0-dır. Amma C-si isə -9. Bu tənliyi həll etməyin bir yol var. X kvadratını tək saxlayırsan 9/2 4.5. Nəyin kvadratı 4.5-dir? Ya müsbət kök altda deməli 4.5-in kvadratı 4.5-dir ya da mənfi kök altda. Başqa bir dənə yəni B-də buna nə dedik? Dedik B-nin 0, C-nin 0-dan fərqli olduğu halda, yəni AX kvadratı üstə yəli C bərabər 0 tənliyi. Başqa bir dənə nümunə, tutaq ki, X kvadratı üstə yəli 7 bərabərdir 0. X-in kvadratının əmsalı 1-dir, yəni A-sı 1-dir. X yoxdur, deməli B-si 0-dır, C isə 7-dir. X kvadratı bərabərdir 7, gördüyün kökü yoxdur. Yəni B-nin 0 olmadığı C-nin 0 olduğu, B-nin 0 olduğu, C-nin 0 olmadığı halda tənliyin kökü ola da bilər, olmaya da bilər və bunu bu formada həll edirsən. İndi isə tərsinə olaraq B 0 deyil, lakin C 0-dır. Yəni AX kvadratı üstəyənin BX bərabərdir 0. Bunu isə biz ortaq vurğu mötərəzə xaricinə çıxartmaqla həll edirik. Tutaq ki 2X kvadratı çıxılsın 6X bərabərdir 0. 2X-i ortaq vurğu çıxartdıq. 2 çıx 3 bərabər 0. Hasil 0-dirsə deməli ya x 0-dır, yəni ya bura 0-dır, ya da bura 0-dır. Yəni 2 çıxılsın 3 0-dır. Deməli x nədir? X 3-dür. Yəni ya 2x 0-dır, yəni 2 dənə kökü var 0-dan 3. 2 dənə kökü oldu 0-dan 3. Yəni bu bunlar hər biri natamam kvadratik tənliklərdir. Baxın. Burada bir xüsusiyyəti əzbərləmək lazım deyil, amma yadda saxlamaq olar. Demək ki, burada bir dənə kökü oldu. Yəni kvadratı 0 olan ədəd, yəni bir kökü də 0-dır, o bir kökü də 0-dır. Bu halda belə deyə bilərsən ki, əgər kvadratik tənliyin hər iki kökü 0-dırsa, o zaman B də 0-dır, C də 0-dır. Yaxşımı? Bunu belə yadda saxlaya bilərsən. Kvadratik tənliyin bir kökü 0-dırsa, onda aydındır ki, C 0 olmalıdır, B 0 olmamalıdır. Bir kökü 0-dırsa. Amma burada isə kvadratik tənliyin kökləri qarşılıqlı əks ədədlərdir. Görürsən, biri eyni şeyin mənfisi, biri eyni şeyin müsbəti. Onda nədir? B 0-dır, C isə 0-dan fərqlidir. Bunları belə xüsusi şey kimi yadda saxlaya bilərsən. Biz bunları VT tətbiq eləyib də şey eləyə bilərik, amma belə yadda saxlamaq olar. İndi isə bəs bəlkə nə B 0-dır, nə C 0-dır, nə də A 0-dır. Yəni, məsələn, ən sadəsini deyirəm, x kvadratı çıx 5x, üstəyənəsinin 6 bərabər 0. Görürsən mi? Deməli, nə B 0-dır, nə C 0-dır. Buna tam kvadratik deməli, tənlik deyirlər. Yəni, A-sı da, B-si də, 3-ü də 0-dan fərqlidir. Tam kvadratik tənlik. Əgər xüsusi halda baş həddin əmsalına bax, 1-dir. Görürsən, 1 dənə x kvadratı. Buna çevrilmiş, bu çevrilmiş tamdır. Amma sənə bax, 2x kvadrat çıx 10x, üstəyəl 12. Bu nədir? Tam. Tam kvadratik tənlik. Nə A-sı 0-dır, nə B-si 0, nə C-si. Bunu hər tərəfin ikiyə böləndə x kvadrat çıx 5x, üstəyəl 6 bərabər 0. Bu isə çevrilmiş kvadratik. Çevrilmişdir, çünki baş həddi 1-dir. Yəni, baş hədd 1 olanda olur çevrilmiş. Çevrilmiş. Üstəgəl, bütün əmsallar 0-dan fərqli olduğundan çevrilmiş tam kvadratik. Yəni, tamlıq nədir? Bütün əmsalların 0-dan fərqli olması. Çevrilmiş olan nədir? Baş həddinin 1 olması. Bu tənliyi, yəni ümumi halda AX kvadratı
üstte b, üstte c'ni həll etmək için diskriminant üsulundan istifadə. Əvvəl diskriminant dediyimiz bir şey hesablayırıq. Bu da b kvadratı çıxılsın 4ac hesabında. Çox asan bir şeydir. Yəni bu bir algoritmdir, bu bir ardıcıllıqdır. B kvadratı çıxılsın 4ac'ni hesablayırsan. Yəni hesabladın mı, tapdın mı bunu? Tapdın, çox gözəl. Bəs kökləri necə tapırsan? Köklər belə tapılır. X1, 2. Mənfi b, yəni orada x-in əmsalının əksinin. Bir dəfə üstünə gəlirsən, bir dəfə çıxırsan, bu diskriminantın kökaltısın. Bölürsən baş həddin 2 mislinə. Yəni mənfi b plus minus kökaltıdadır. Bölünsün 2a'ya. Bu sənin kvadratik tənliyi həll etmək ümumi qaydadır. Bu qayda bu misalda da işləyir. Bu misalda da işləyir, bu misalda da işləyir. Amma biz bunları çox rahat hesablaya bilirik deyə bu natamam kvadratik tənliklərdə götürüb o düsturdan istifadə etmirik də. Yəni ehtiyac olmur axı. Hə, tapdın mı diskriminant? Tapdın, apardın, qoydun yerinə hesabladın. Yəni 2 dənə kök alırsan. Təbii ki 2 dənə az və çox 2 dənə az da ola bilər belə deyək. O da indi birazdan görəcək. Amma nə olacaq? Diskriminant hesabladın. Bir dənə nümunə deyirəm. Bunu ola bilsin ki çoxunuz bilirsiniz. Məsələn, yuxarıda həll elədiyim tənli x kvadratı çıx 5x üstə yəni 6 bərabər 0. Əvvəl gəl təzə başlayanlar üçün bunu aydınlaşdıraq da. Bunun a-sı 1-dir. Çünki x kvadratının əmsalı 1-dir. B-si təbii ki mənfi 5-dir. Çünki x-in əmsalı mənfi 5-dir. Sərbəst x-siz olan hissədə 6-dır. Əvvəl nə edirsən? Diskriminantı hesablayırsan. Diskriminant nədir? B-nin kvadratı. Yəni, mənfi 5-in kvadratı çıx 4 vur A vur C. O da olur 25 çıx 24, yəni 1. Onda köklər nə olur? Mənfi B, B-miz mənfi 5 idi. Mənfi 5-in mənfisi müsbət 5. Bir dəfə topla, bir dəfə çıx, kök altında 1, yəni 1-i. Böl 2A-ya, yəni 2 vur 1, 2. O zaman köklər nə olur? 5 üstə 1, 6, yarısı 3. 5 çıx 1, 4, yarısı 2. Yəni, bu kvadratik tənliyin, o nədir? Bu kvadratik tənliyin 2 dənə kökü var. Biri 2-dir, biri də 3. Yoxla, 2-nin kvadratı 4, çıx 2 vuru 5, 10, üstə yer 6. Həqiqətən də 0 eləyir, eləyirmiş. 3-ün kvadratı 9, çıx 3 vuru 15, 3 vuru 5, 15, üstə yer 6. Yenə həqiqətən 0 eləyir. Mən bunu göstərmək üçün yoxlayıram. Yəni, kvadratik tənliyi həll etdin, köklərin yoxlamağa ehtiyac yoxdur. Məcbur deyilsən bunu yoxlamağa. İndi burada bir dənə məsələ var. Mən kökləri tapanda, diskriminantı tapandan sonra kök altına saldım. Axı, cüt dərəcədən kökün altında hər şey olmaz. Düzdür mü? Cüt dərəcədən kökün altında hər şey ola bilməz. Ona görə burada bir dənə problem çıxır. Problem çıxmır da. Yəni, burada bir dənə məsələ çıxır ortaya. Yəni, o diskriminantı hər zaman kökün altına salmaq olmur deyə. Əgər diskriminant sıfır olsa, yəni təbii ki, bu sıfırdırsa, düşün, B-nin üstünə gəldiyin şeydə, çıxdığın şeydə sıfırdır. Yəni, burada diskriminant 1 oldu. Hə? Mənim yazdığım misalda diskriminant 1 oldu. Amma burada diskriminant 0 olsaydı, 5 üstə 0 bölü 2 ilə 5 çıx 0 bölü 2 eyni şey olacaqdır. Ona görə kökləri bir-birinə bərabər olacaq. Yəni, sənə nə zaman buna deyirlər bir dənə kök, bəzən deyirlər yeganə kök. Ona görə yadında saxla. Əgər sənə desələr ki, kvadratik tənliyin bir kökü var ya da yeganə kökü var, diskriminantın sıfır edəcəksin. Amma bizim yazdığımız misalda diskriminant 1 idi, yəni sıfırdan böyük idi. Ona görə 2 dənə normal kök tapdı. Yəni, diskriminant sıfırdan böyük olanda 2 dənə fərqli kök olur. Amma diskriminant sıfırdan kiçik olanda kökün altında mənfi ədəd olmazsa, o zaman deyirlər ki, kvadratik tənliyin kökü yoxdur. Yəni, kvadratik tənliyin iki müxtəlif kökü nə zaman var? Diskriminant sıfırdan böyük olanda. Diskriminant mənfi olanda kök olmur. Yəni, bu üsul çox asandır. Kök altında mənfi olmaz deyə, diskriminant mənfi olanda həqiqi kökü yoxdur. Diskriminant sıfırdan böyük olanda iki fərqli kökü var. Diskriminant sıfıra bərabər olanda yeganə kökü var. Bəzən də deyirlər ki, iki bərabər kökü var. Bitdi, getdi. Bu, kvadratik tənliyin hər qaydasıdır. Yazamayanda belə yazırsınız. Sizə rahat gələrsə, istənilən tip tənlikləri, əgər bacarırsınızsa, vuruqlara ayıraraq həll edə bilərsiniz. bu da ki, çox hədlər mövzusunda dediyimiz bir şeydir. Yəni, vuruqları ayırmanı bacarırsınızsa, rahatlıqla bunu yaza bilər. İndi kvadratik tənliklər üçün və digər tipli tənliklər üçün Viet teoremi anlayışı var. Viet edəcəm, ümumi tənliklərdə Viet edəcəm və sonra rasional tənliklər. Deməli, Viet teoremi çox sevdiyimiz teoremlərdən biridir. Nəyə görə biz bunu çox sevirik? Bax, ümumi qaydası belədir.
AX kvadrat üstte BX üstte C bərabərdir 0 kvadratik tənliyinin. Əgər sən köklərini toplasan, görərsən ki bu cəm mənfi B bölünsün A'ya bərabərdir. Əgər kökləri bir-birinə vursan, görərsən ki bu cəm hasil C bölünsün A'ya bərabərdir. Bu iki ikilik Viet teoremidir. Viet'in teoremləridir. Bunları əzbərləyirik. Kvadratik tənliyinin köklərinin cəmi mənfi B böl A'dır. Köklərin hasili C böl A'dır. Bu A'ya bölməni unutma. Bölmürlər bəzən. Bunun bir olduğu hala o kadar öyrəşiblər ki, birə böləndə bir şey dəyişmir axı. Bir olmayanda da bölmürlər. Bir olanda bölmə, düzdür. Birə böləndə bir şey dəyişmir axı. Amma orada 5 ola bilər, 7 ola bilər, götürüb bölmənsən. Heç uzağa getmirəm. Bayaqçı tənliyimlə danışıram. 5x üstə yenisinin 6 bərabərdir 0. Biz bunu bayaq diskriminantla həll elədik. 2 kökünü tapdıq. 2 ilə 3 tapdıq. Kökləri bu idi, düzdürmü? 2 ilə 3 tapdıq. İndi gəl yoxlayaq. 2 ilə 3 toplayanda nə edir? X üstə x üçün 5. Elə mənfi b böl a. Mənfi 5-in mənfisi 5. 5 böl 1, 5. Aha, həqiqətən də doğruymuş. X1 vur x2. Yəni, təbii ki, doğrudur. Sadəcə göstərmək için deyirəm. X1 vur x2. 2 vurulsun 3'dür. Bu da c böl a. 6 bölünsün 1. Həqiqətən də doğru oldu. Bunun üstünlüyü odur ki, biz bəzi kvadratik tənlikləri VT fikir vererek şifahidə tapa bilərik. Məsələn, sıradan bir nümunə deyirəm. Üstü yəlinsin 12. Viyyətə görə bunun köklərinin cəmi mənfi 7-nin mənfisi. Yəni 7 bölü 1, 7-dir. Hasili isə 12 bölü 1, 12-dir. Yəni toplayanda 7, vuranda 12 edən ədədlər. Belə deyilə, 10 saniyə tapdın, tapdın. Tapmadın tez-tez diskriminantı həll eləməyə. Çünki ola bilsin ki, onun diskriminantı mənfidir, çünki yoxdur, nə fikirləşsin. Amma mən bilirəm ki, toplayanda 7, vuranda 12 fikirləşirəm. Məsələn, vuranda 12 eləyən 1 ilə 12 var, amma toplayanda 7 eləmir. Vuranda 12 eləyən 2 ilə 6 var, amma toplayanda 7 eləmir. Vuranda 12 eləyən 3 ilə 4 var, aha toplayanda 7 eləyir, belə. Deməli, söhbət bunun kökləri 3 ilə 4 imiş. Diskriminantı da hesablasan, yenə 3 ilə 4 tapacaqsan. Sən özün üçün təzədən diskriminantla bunu həll et. Otur, həll et. Gör 3 ilə 4-ü alırsan, amma ala bilmirsənsə, deməli diskriminantı tətbiq eləyə bilmirsən. 3 ilə 4, əla. Yəni, Viet teoremi bizə belə bir üstünlük də verir. Həmçinin çox hədlərdə demişdik də, bunun kökləri 3 ilə 4-dürsə, bunu vuruqlara rahat ayıra bilərik. 2 çıxılsın 3, 2 çıxılsın 4. Üstünlük verir. Amma Viet'lə niyə 10 saniyə tapdın, tapdın deyirəm? Çünki belə bir dənə bir şey fikirləş, 1 bərabərdir 0. Ya da nə bilim, üstə yəlinsin 12 bərabərdir 0. Toplayanda bunun əksi böl 1. Yəni mənfi 1. Vuranda da 12 böl 1, 12. Otururam bir-bir fikirləşirəm. Ha. Toplayanda mənfi 1, vuranda 12. 12 eləyənlər nə var? Deməli, məsələn, 3 ilə 4 var, amma toplayanda mənfi 1 eləmir. Yəni toplayanda mənfi eləməsi üçün, deməli, biri mənfi, biri müsbət olmalıdır. Ya da ikisi də... Fikirləşəm ki, vuranda 12... toplayanda mənfi 1. Sən nə qədər fikirləşsən ki, tapamayacaqsan. Çünki belə bir yerdə yoxdur. Yoxdur. Onun üçün 10 saniyə Viet'lə misal tapırsan, tapamırsan, tez gec diskriminanta. Otururam diskriminanta. Bunun A'sı nədir? A'sı 1-dir. B'si də 1-dir. C'si isə 12-dir. B kvadratı, yəni 1-in kvadratı 1. Mən 1-in kvadratı 1. Çıxılsın 4 A'sı. 4 vur 1, 12. 48 edir mənfi 47, 0-dan kiçikdir, deməli kök yoxdur. Ona görə Viet'lə təbii kök tapa bilərsən, varsa, amma gec olur da biraz. Yəni, hər zaman asan olmur. Biraz gördüyün ki, tapamadın, tez keçirsən diskriminanta. Kvadratik tənlik üçün Viet teoremiydi. Bundan sonraki digər məsələlər ya Viet'lə ya da diskriminant qaydasına və ya natamam tənlikləri həll etmə qaydasına həll olunacaq. Funksiyalar mövzusunda bunların həndəsi mənasına da baxarıq. Amma elə belə bir dənə bir şey göstərirəm. Nə vaxtsa qarşımıza çıxa bilər. Funksiyalara çatmamış. Kvadratik funksiyanın qrafiki bir paraboladır. Yəni, belə bir əyridir. Ya belə bir əyridir. Bunlardan hər hansı biridir. Deməli, OX və OY. Yəni, OY və OX oxlarını çəkdim. Kvadratik funksiyanın İndi qollar üzü yuxarıdır, yoxsa üzü aşağıdır. Bir neçə versiyalar çəkirəm mən. Belə parabola olmur. Belə parabola olur. Belə parabola olur. Sonra belə parabola olur. Sonra deyək, belə parabola olur. Bir dənə səbirli olaq. Belə parabola olur.
Sonra necə olur? Bu toxunması lazımdır. Mənə burada toxunması lazım. Toxunmur burada. Deməli belə parabola götürürəm. Sonra beləsini götürürəm. Bir də beləsini götürürəm. Bunu dediyim kimi funksiyalar mövzusunda çox baxacağıq buna. Sadəcə burada bunu deyim ki, yadınıza qalsın. Yadınıza saxlayın. Hansı funksiya olursa olsun, onu sıfıra çevirən qiymət, bunu çox əvvəldə demişdik, onun köküdür, bəli. Və köklər OX oxu ilə kəsişmə nöqtəsidir. Yoldaşlar, OX oxu ilə kəsişmə nöqtəsi köklər. Məsələn, bu parabola. Görürsən mi? OX oxu ilə bir dəfə burada kəsişib, bir dəfə burada kəsişib. Deməli, bunun iki kökü var. Yəni, diskriminanta sıfırdan böyüdür. Görürsən mi? Bu parabola. OX oxu ilə bir dənə ortaq nöqtəsi var. Yəni, toxunub, bir yerdə kəsişib. Deməli, bunun bir dənə kökü var. Diskriminant sıfırdır. Bu parabola. OX oxu ilə iki dənə yerdə kəsişib. Deməli, bunun iki dənə kökü var. Diskriminant böyüdür sıfır. Bu parabola. OX oxu ilə bir dənə ortaq nöqtəsi var. Deməli, bir dənə kökü var. Deməli, diskriminant bərabər sıfır. Bunu OX oxuna dəymir. Bu OY oxudur. Nəyimə lazımdır? OX oxuna dəymir, toxunmur. Nə qədər uzadırsan uzat, OX oxuna heç bir dəxilisi yoxdur. Bunun kökü yoxdur. Diskriminantı mənfidir. Və ya bu, OX oxu ilə heç nəyi yoxdur. Diskriminantı sıfırdan kiçikdir. Yadınızda qalsın. Yəni, OX oxuya dəydiyi, kəsdiyi, toxunduğu neçə dənə nöqtə varsa, o qədər də kökü var. İndi, Viet teoremini daha ümumi bir hal üçün deyirəm sizə. Yəni, kub tənliklərdə, 4 dərəcəli tənliklərdə və s. Uzaq başı kub üçün görə bilərsiniz. Məsələn, digər tənliklərdə Viet, məsələn, baxın, AX kub üstə BX kvadrat plus CX plus D bərabərdir 0. Cəbrin əsas teoremi deyilən bir qayda var. Yuxarı 11-ci sinifdə səhv eləməsə rastlaşdıq buna. Belə deyir ki, N dərəcəli tənliyin N kökü var. Yəni, normal olaraq, standart olaraq 0 olmayan bu çox həddidən 3 dərəcəli tənlik isə 3 kökü ola bilir ən çox. Yəni, sonsuz kök haldan danışmıram da. Yəni, bu da 0, bu da 0, bu da 0, bu da 0. Onda sonsuz kökü var. Amma o tənlik olaraq elə də mühüm əhəmiyyət kəsb eləmir. 3 dərəcəli tənliyin 3 kökü var, 4 dərəcənin 4 kökü var, 5 dərəcənin 5 kökü və s. Belə bir məntiq var. Bunun da 3-dən kökü ola bilər bizim üçün. X1, X2, X3. Viyyətdə nə idi? X1 üstə X2 mənfi B böl A idi. İndi burada X1 üstə X2 üstə X3 mənfi B böl A-dır. Yenə həmin məntiq. Amma 2-2 hasillər X1 vur X2, X1 vur X3, X2 vur X3. Bu nədir? Bu S bölünsün A-dır. Sonra 3-ünün də hasili X1, X2, X3 bir dəfə mənfi, bir dəfə özü. Növbətində yenə mənfi D bölünsün A-dır. Bir dənə nümunə göstərirəm. Məsələn, 3X kvadrat çıxılsın 4X üstə kub deyək. Çıxılsın 4x kvadrat, üstəyəl x, üstəyəl 7 bərabərdir 0. Bunun a-sı 3-dür, b-si mənfi 4, c-si 1, d-si 7. Əgər sən bunun köklərini tapıb toplasan, görəcəksən ki, mənfi b böl a-dır. Yəni, mənfi 4-ün mənfisi 4 böl 3-dür. Bunun köklərini 2, 2 vurub toplasan, bir də x, 2, x, 3 qaldı, s bölünsün a-dır. Yəni, 1 bölünsün 3-dür. Sən bunun köklərinin 3-ündə bir-birinə vursan, olacaq D bölünsün A, yəni 7 bölünsün 3. Eyni şeyi artıq 4 dərəcəli tənlik içində demək olar. Yenə olacaq X1 üstə X2 üstə X3 üstə X4 mənfi B bölə, yenə S bölə, mənfi D bölə, Y bölə. İndi üstə bir dənə Y bərabər 0 olsa. Və bunu yadınızda saxlayın. Kvadratik tənliklə sağollaşmamışdan öncə bir dənə xüsusi bir iki hal var, onlardan baxaq. AX kvadrat üstə BX üstə bərabərdir C tənliyində A üstə B üstə C bərabərdir 0 olsa. Düşün, burada X-in yerinə 1 qoyanda A vur 1 üstə B vur 1 üstə C bərabərdir 0 olur. A demək ki, nə olur? Bunun köklərindən biri 1 imiş. Əla, 1 imiş. Çünki 1-i yerinə qoyanda ödəndi. O zaman köklərin hansı nə idi? S böl A. 2 dənə kökü var. Biri 1-dir. Vuranda da S böl A eləyir. Biri nəyə vuranda S böl A eləyir? Təbii ki, S böl A-ya. Yəni, əgər A üstə B üstə C 0 olsa, deməli, o tənliyin köklərindən biri 1-dir, biri də S böl A. Sonra, belə bir xüsusi hal. Əgər AX kvadrat üstə gəl BX üstə gəl C bərabər 0 tənliyinin hansıza bir
x1 və x2 kökü varsa, əgər sən aynan senin yerin dəyişsən, yəni cx kvadrat üstə bx üstə a tənliyi qursan, bunun kökü isə bu köklərin tərsi olacaq. Yəni kvadratik tənliyində a əmsalı ilə c əmsalının yerini dəyişdikdə təzə yaranan tənliyin kökü əvvəlki tənliyin kökünün tərsi olur. Əvvəlcinin tərsi olur. Sonra son belə bir xüsusiyyət, deməli belə deyək, viyetin tərsi. Tərs viyet yazaq buna. Özümüzdən bir uydurma deyil. Yəni məncə viyetin tərsi deyə bilərik. Tərs viyet. Viyet nə deyirdi? Viyet deyirdi ki, qardaş, ax kvadrat plus bx plus c-nin köklərinin cəmi mənfi b bölü a-dır, hasil isə c bölü a-dır. Deyirdi ki, köklərinin cəmi mənfi b bölü a, hasil isə c bölü a-dır. Tərs viyetdə artıq kökü bilib tənliyi qurursan. Yəni, qısaca, x1 və x2 kökü olan tənlik qurmaq istəyirəmsə, nə edirəm? Yazıram x kvadratı çıx. Bu köklərin cəmi vur x, üstə bu köklərin hasili. Bitdi, get. Çox asandı. Düzdür mü? Çox asandı da. Və ya, məsələn, mənə deyirlər ki, kökü 2 və 1 olan tənliyi qur. Deyirəm, x kvadrat çıx. 2 ilə 1-i topladım, 3x. 2 ilə 1-i vurdum, 2 bərabər 0. Oturub bu tənliyi həll eləsən, köklərindən birinin 2, birinin 1 olduğunu tapacaqsan. Ya diskriminantla, ya da viyetlə. İndi, bəs yaxşı, birdən desələr, 3-dən ədəd versilər, desələr kökü bu olan tənliyi qur. O biraz bezdirici olur deyə, biz belə bir praktik gedişdə deyirik. Və ya kökü x1 və x2 olan tənliyi qur desələr, yazırsan x çıx x1, vur x çıx x2 bərabərdir 0. Əvə, kökü x1 və möhtəzən vurub atsaqdan deyəcək. Məsələn, sənə deyirlər ki, kökü 2 və 5 olan tənliyi qur. Yazırsan, 2 çıx 2 vur, 2 çıx 5 bərabərdir 0. Həqiqətən də bunu 0-a çevirən qiymətlərin biri 2-dir, biri 5-dir. Möhtəzən vurub atsırsan, nə olur? X kvadrat, çıx 5, 2, çıx 2, çıx 7x, mənfi 2 vur, mənfi 5, üstə 10 bərabərdir 0. Və ya sənə deyirlər ki, kökü 1, 2 və mənfi 1 olan tənliyi qur. Deyirsən ki, 2 çıx 1 vur, 2 çıx 2 vur, x üstə 1 bərabərdir 0. Oturub mötərəzəni atsan, bir dənə kub tənliyi alacaqsan. Həmin kub tənliyin bir kökü 1 olacaq, bir kökü 2, bir kökü də mənfi 1. Son olaraq keçirik rasional tənliklər. Rasional, və səhərdən yazdığımız tənliklər nə idi? Xətti və kvadratik kubik tənliklər idi. Həmçinin onu deyən ki, riyaziyyatda, səhv etmirəmsə, n böyükdür 4-də, yəni artıq 5 dərəcəli və 6 dərəcəli də xüsusi düsturlar yoxdur tənlikləri həll etmək üçün və mümkün deyil. Yəni, biz kvadratiki həll eləyə bilirik. Bəzən çox hədlərin buruqlara ayrılması, bölünməsi qaydasından kubu həll eləyə bilirik. Kub tənliyi və 4 dərəcəli tənliyi həll eləmək üçün diskriminant kimi düsturlar var, amma dəhşətli dərəcədə çətin düsturlardır. Nə yadda qalır, nə də tətbiqi kifayət qədər çox vaxt aparır. Yəni, bəzən ola bilər ki, bir kub tənliyi həll eləyəndə kardano düsturları deyilər bunlara, yəni kub tənliyin düsturlarını həll eləyəndə bir aşağısı bir 20 dəqiqə vaxtımız gedə bilər. Ona görə bizdə baxılmır. Bizə daha sadə tiplərlə, bunları da dediyim kimi vuruqlara ayırmaqla, ortaq vuruğun mötərizə xaricinə çıxardılması ilə çox hədlərin bölünməsinə həll edilir və çox-çox az rast gəlinir. Amma ən çoxu kvadratik və xətti ilə rastlaşırıq. Bu tənliklərdə məsələdə gördüyünüz məxrəc kök altı falan belə şey yox idi. Rasional tənliyin artıq məxrəcində bir ifadə var. Yəni, məsələn, px bölünsün qx, nəm üstə yəlinsin rx böl tx, nəm bərabərdə başqa bir kəsir. Bu tipli tənliklər məxrəcdə bir dəyişək var. Bu tip rasional tənlikləri biz həll edəndə ortaq məxrəci gətirib sağ tərəfi sıfıra çevirir. Bunu misal üstündə göstərmək məncə daha yaxşı olar. Məsələn, 2 bölünsün, 2 çıx 7 üstə yəlinsin, 3 bölünsün, x üstə yəlinsin, 3. Məsələn, buna nəyə bərabərliyi adam kimi bir tənliyi olsun? Bərabərdə atıram. Məsələn, tutaq ki, 1 tam kəsir deyəcə bilərəm əslində bura. 1 tam 1 tam 6-da 1 dəvələ. İndi bu çox hədli də ola bilərdi. Bunlar ortaq məxrəc gətirib çarpaz vurub həll eləmək olar.
Ortak makinesi nədir? X çıx 7 vurulsun elə x üstə 3. Və təbii ki, rasional tənliyə başlayanda birinci yadda saxlamalısan ki, məxrəc 0 olmaz. X çıx 7, fərqlidə 0. Birdən kökü 7 tapsan, götürməyəcəksən. X üstə 3, fərqlidir 0. Birdən kökü mənfi 3 tapsan, götürməyəcəksən. Sonra başlayırsan həll etməyə. Ortak məxrəc gətirdim. Ortak məxrəci buna böldüm. X üstə 3 elədi. 2-yə vurdum. 2 üstə 6. X üstə 3-ə böldüm. 3 elədi. 3-ə vurdum. 3, 2, çıx 21. 1 tam 6-da 1 elə 6-da 7-dir. Götürürsən, bunu da çarpaz vurursan, nə olacaq? Kvadratik tənliyi. Yəni, bunlar da rasional. Rasional tənlikləri həll edəndə bu cür ortak məxrəcə gətirmələrinə ya ifadənin hər tərəfini 2 çıx 7 vurulsun, 2 üstə 3-ə vurub məxrəzlərdən də azad olmaq olardı. Uzaq başı belə deyək. Ən sadə rasional tənliklər bu tip rasional tənliklərdə də 2 dənə kəsir bir-birinə bərabər. Tox ki, 1 bölünsün, 1 bölünsün 7. Vur çarpaz geçsin də, vur çarpaz geçsin. Təbii ki, burada da kök 3 ola bilməz. Çünki məxrəci 0-a çevirir. Ən qarışıq görə biləcəyin şey nədir? Burada da bir dənə kəsir olsun. Rasional kəsir olsun. Onu da atacaqsan bu tərəfə. Nə eləyəcəksən? Atıb bu tərəfə deməli, ortak məxrəcə gətirəcəksən, sıfıra bərabərləşdirəcəksən. Həmçinin rasional tənliklər çox zaman gəlir bu formaya düşür. Hansısa bir dənə px bölü qx bərabərdir sıfır. Mənim üstünlüyü verdiyim bu formadır. Yəni, ədədə bərabərdirsə çarpaz vur. Amma sıfıra bərabərdirsə nə edirsən? Təbii ki, kəssin gəlir surəti sıfır olsun ki, sıfır olsun. Bunu həll eləmək üçün də px bərabər sıfır həll edir. Yəni, surəti sıfır edirsən, amma məxrəc sıfır ola bilməz. Yəni, təyin oblastı. Buna başqa cür daha doğrusu dəyişənin mümkün qiymətlər çoxluğu deyirlər. Yəni o dəyişənin mümkün qiymətlər çoxluğunu unutma ki, axırda tapdığın kökləri aparıb yerinə qoyub yoxlamalı olmayasan. Xətti tənlik, kvadratik tənlik və rasional tənlik. Əsasən biz kvadratik tənliyi həll etməyi bacaraq, xətti tənliyi məncə bilirik, xətti tənliyi bacarmayan məncə yoxdur. Çünki lap əvvəllərdən heç natural ədədlər mövzusuna girişə bilmirik. Orada belə xətti tənliyə gəlib çıxan məsələlər var. Bacarmaqımız lazımdır bunları. Rasional tənliklər isə çoxlu məşqlə sürətləndirmək olar.